Bizə sarı gəlin şuarı ilə İctimai Televiziya 2021-ci ilə həm məzmun, həm də forma baxımından yeniliklərlə başladı. Bugün tamaşaçılar səhər proqramlarını, gün ərzində efirə gedən siyasi analitik verilişləri, beynəlxalq telelayihələri, serialları, mədəniyyət və müxtəlif sosial mövzularla bağlı proqramları maraqla izləyirlər. İctimai Televiziya və Radio Yayımları Şirkəti ölkənin və dünyanın idman həyatını da geniş şəkildə işıqlandıran telekanallardandır. Təsadüfi deyil ki, bir neçə gün öncə Azərbaycan İdman Jurnalistləri Asosiasiyası İctimai Televiziyanı ilin idman kanalı elan edib. Avro 2020-nin oyunlarını birbaşa yayımlayan kanalımız bu mövsüm İngiltərə Premier Ligasının da yayım hüququnu əldə edib. İndi futbol sevərlər dumanlı Albion'da baş verənləri İctimai Televiziyanın efri vasitəsilə izləyirlər. Kanalımızın yayımladığı idman yarışları təkcə futbolla yekunlaşmır. Ötən il keçirilməsi planlaşdırılan, amma pandemiya səbəbiylə bu il keçirilən voleybol üzrə qadınlar arasında Avropa çempionatına da idman sevərlər ictimai kanal vasitəsilə baxdılar. Bundan əlavə NBA-in oyunları, futzal üzrə dünya çempionatının final mərhələsinin qarşılaşmaları, mərhum Qraysmeister Vüqar Həşimovun xatirəsinə əsr olunmuş beynəlxalq super turnir, 9 noyabr bayraq günü münasibəti ilə Dəniz Kənarı Milli Parkda təşkil olunan qələbə yürüşü ictimai kanalda yayımlanan idman turnirlərindən sadəcə bir neçəsidir. Təbii ki, bütün bunlar nəticəsiz qalmadı. Azərbaycan İdman Jurnalistləri Asosiasiyası, əməkdaşlarımız Fəridə Abdullanı ilin televiziya aparıcısı, Tural Dadaşovu isə ilin idman şərhçisi elan edib. İctimai Televiziya və Radio Yayımları Şirkəti qarşıdakı illərdə də idmanı, mötəbər turnirləri işıqlandırmaqda və idman sevərləri sevindirməkdə davam edəcək.